Ve bugün dediğim kimi Birleşmiş Milletler Teşkilatının Baş Assambleyasının 2013-cü ildə ilə aid bu tarixli qətnaməsinə əsasən İnsan Alveri ilə Beynəlxalq Müdafiə Günü elan edilibdir. Azərbaycan insan alverinə qarşı mübarizəyə qoşulub və Azərbaycanda demək qanunlar var. Bu qanunların tətbiq edilməsi barədə Prezidentin 2015-ci ildə demək, fərmanı var və bu fərmanın icrasını təmin etmək məqsədilə Nazirlər Kabinetinin tövsiyələri var. İnsan alveri qurbanları üçün xüsusi müəssisələrin yaradılması, maliyyələşdirilməsi, fəaliyyəti, habelə onların fəaliyyətinə nəzarət qaydaları təsdiq edilib. 2006-cı ildə demək, insan alveri qurbanlarının sosial reabilitasiyası haqqında demək, qaydalar təsdiq edilib. Yəni, bir sıra tədbirlər həyata keçirilibdir. Demək, mən istərdim ki, bu barədə daha ətraflı danışmaq üçün müsahibəni, yəni müxbirimizin aldığı müsahibəni dinləyək. İnsan alveri qurbanlarına yardım mərkəzinin direktoru Həbibə Qəribova mərkəzdə görülən işlər haqqında və ümumiyyətlə Azərbaycan, bilirsiniz ki, burada fəaliyyət planı təsdiq olunubdur, milli fəaliyyət planı. Prezident tərəfindən təsdiq edilib və bu fəaliyyət planında biz hansı yerdəyik, nə işlər görürük? Baxaq. 20 iyul 2020-ci ildə Cənab Prezident tərəfindən təsdiq olunan insan alverinə dair milli fəaliyyət planı var. Bu milli fəaliyyət planının hər bəndində sözsüz ki, maarifləndirmədə nəzərdə tutulur. Bu sahədə biz müxtəlif dövlət qurumları ilə əməkdaşlıq çərçivəsində maarifləndirmə işini həyata keçirdirik. Qeyd etmək istəyirəm ki, Əmək Əhalinin Sosial Müdafiə Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin İnsan Alveri Qurbanlarına Yardım Mərkəzi artıq 10 ildən çoxdur ki, fəaliyyət göstərir. Müəssisəyə zərər çəkmişlər, insan alveri qurbanları, Daxili Nazirliyinin İnsan alverinə qarşı mübarizə baş idarəsi tərəfindən yönləndirilir. Potensial insan alveri qurbanları isə müxtəlif qeyri-hökumət təşkilatlarından, eyni zamanda regionlarda və paytaxtda keçirilən maarifləndirmə tədbirlərinə cəlb oluna bilirlər. Cari ilin 7 ay ərzində 41 nəfər zərər çəkmiş müraciət etmişdir. Son illərə baxsaq isə ümumilikdə 5 illik statistikanı götürsək 326 nəfər zərər çəkmişə xidmət göstərilmişdir. Mərkəz zərər çəkmişlərə, benefisiarlara deyək, həm insan alveri qurbanlarına, həm potensial insan alveri qurbanlarına müraciət edilən zamandan başlayaraq fərdi reabilitasiya planı hazırlayır. İlkin olaraq onların ehtiyacları qiymətləndirilir. Artıq ehtiyacları qiymətləndirildikdən sonra onlarla iş başlayır. İşlərimiz nədən ibarətdir? Fəaliyyət istiqamətlərimiz nədən ibarətdir? Bilirsiniz ki, mərkəz sosial psixoloji yardımlar göstərir, zərər çəkmişlər, sosial hüquqi yardım göstərir, sosial tibbi yardım, eyni zamanda məşğulluğun təmin edilməsi ilə bağlı həyata keçirilir, işlər görür və eyni zamanda peşə kursları ilə bağlı zərər çəkmişlərə xidmət göstərir.